Bura DOST Agentliyinin 142 çağrı mərkəzidir. Sizin zənglərinizi məhz bu otaqda gördüyünüz əməkdaşlar cavablandırır. Ölkədə xüsusi karantin rejimi elan olunandan bəri çağrı mərkəzi gücləndirilmiş iş rejimində çalışır və daxil olan zənglər çox olduğundan operatorların sayı 100'ə çatdırılıb. 24 mart tarixindən etibarən çağrı mərkəzinə 53 mindən çox zəng daxil olub, onlardan 52 mini tam cavablandırılıb. 65 yaşdan yuxarı vətəndaşların sosial məişət xidmətinə cəlb edilməsinə bağlı müraciətlərin sayı artıq 4000-i keçib və onlar müraciətlər siyahıya alınaraq müvafiq şöbələrə təqdim edilmişdir ki, o vətəndaşlara sosial məişət xidməti göstərilsin. Baş koordinator həmçinin bildirdi ki, daxil olan zənglərin 70%-dən çoxu işsiz kimi qeydiyyata alınan şəxslərə birdəfəli ödəmənin verilməsi ilə əlaqədardır. Zəngləri operativ olaraq cavablandırmaq üçün bir saylı DOST agentliyinin 3 mərtəbəsi də 142 mərkəzinin operatorları üçün fəaliyyətə verilib. DOST mərkəzində sosial agent kimi çalışan əməkdaşlarımız da artıq çağrı mərkəzinin operatorlar qismində vətəndaşlarımızın sorğularını cavablandırırlar. Çünki bu dönəmdə çağrı mərkəzinin həddindən artıq çox zənglər daxil olur. Ötən gün məsələn 5707 vətəndaş müraciət edib bir gün ərzində. Yalnız bu bizim çağrı mərkəzinin fəaliyyəti dövründə ən yüksək göstəricidir, rekord bir rəqəmdir. Və müraciətlərin bir qismi də 65 yaşdan yuxarı vətəndaşlara evlərində sosial xidmətlərin göstərilməsi ilə bağlıdır. Bununla bağlı bu günə kimi bu karantin müddətində 600-ə yaxın vətəndaşımız artıq qeydə alınıb və onlara evlərində sosial xidmətlər göstərilir. Və onu da qeyd edeyim ki, bu 600-ə yaxın vətəndaş bir dəfə qeydiyyata alındıqdan sonra artıq müntəzəm olaraq bizim sosial xidmətçilərimiz onlara əlaqə saxlayırlar və xidmətçilərimiz həmçinin DOST könüllüləri onların evlərində onlara müəyyən alış-veriş etməkdə, aptekdən dərmanın alınmasında, kommunal vəsaitlərin ödənməsində yardım edirlər. Qeyd edək ki, 142 çağrı mərkəzi səhər saat 9-dan axşam saat 12-yədək fəaliyyət göstərir.